Salam, hoş gördük. Ne sipariş edeceksiniz? Sipariş. Zahmet olmasa bana bir fincan çay. Çay. Bir bakal limonlu su. Limonlu su. Elə mənə də limonlu su. Limonlu su içirəm. Mənə də kofi. Kofi? Qardaşımsa, bir dənə Wi-Fi-nin parolunu da dedə, zəhmət olmasa. Bu nə deyir? Xan, biz Wi-Fi-da bir problem var, Wi-Fi işləmir. Problem var? Bəli. Mən onda lazım yox. Çay, kofi.